Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə dünya şöhrətli aşbaz Thomas Gugler Qarabağ otelində masterclass keçib və milli yeməklər bişirib. Thomas Gugler bildirib ki, təbiətdən ilham alıb, özü bir resept hazırlamaq niyyətindədir. Mən əsasən Azərbaycan xalqından ilham alırım. Məndən soruşanda ki, ustad dərsi necə olsun? Mən dedim, stola sadəcə olaraq Azərbaycan biomüxtəlifliyi olan ingredientlərdən qoyarsınız. Mən gəlib buradakı təbiətdən ilham alıb, özüm bir resept hazırlayacağım. Mən boş qablarda bir incə sənət əsəri yaradıram. Yeməyin görünüşü və bişirmə texnikası məhsulları qədər vacibdir. Aşbaz yeni bişirdiyi yeməyə şuşalı adını verib. Dünyaca məşhur aşbaz Thomas Gugler Şuşa şəhərindədir və Şuşanın şərəfinə yeni bir təm qatdı ki, adını da Şuşalı qoydu. Dadına baxaq. Açığı tamı bizim ham plovun, şah plovun tamını verir. Yəni elə baxanda da tərkibində meyvələr var, ərik var, şabalıq var, balıq var. Təbii ki, bizdə şah plovda balıq olmur, amma bu balığın milliləşdirilmiş formasıdır. Habil Aslanoğlu, İzya İsmailov, İqrar Eyvazov, APA TV.